üstünə ölüm iki cürdü. Bir təbii, bir ixtiyari. Təbii ölüm nədir? İxtiyari nədir? Təbii nədir? Ölüm nədir? Ölüm yəni biz qopduq burdan, getdik başqa yerə. Elə çıxır da, elədir. Bədənimiz qaldıq, qopduq da burdan, hə? İxtiyari ölüm nədir? İxtiyari ölüm budur məna idi ki, insan öləndəki nələrdən qopur? Nəfəs alaloşeydən qopusun. Buna deyirlər ixtiyari ölüm. Axırda nədən qopacaqsan? Hər şeydən indidən qop. Bu ixtiyari ölüm deyirlər özün könüllü qop. Zorla qopmayacaqsan, könüllü qop. Ona görə də deyir: "Mutu qabla ən tamutu." Ölməmişdən qabaq ölün. Ölməmişdən qabaq ölün bu mənanədədir ki, yəni sən hər şeydən ki, ölüm səni qopardacaq, indidən qop, artıq sən hazırsan. Bir dənə biologiya ölüm lazımdır ki, səni aparsın. Ağrısız quş kimi ruh uçur pərvasız. Çünki artıq qopub da da, bunu nədənsə dartıb qopartmır ölüm. Çünki bu dirikən artıq qopub. Can verəndə nələrdən ayrılacaqsan? Onlardan qop. Sən üçün bax bizin nə mühüm olsun? Can verəndə sənin nə mühüm olacaq? Bu şeylər indidən sənin üçün mühüm olsun. Ölməmişdən qabaq ölüm deyəndə əslində dirilün deyir. Çünki Quran bürür ki, "Yuhrucul hayya min al-mayyit", dirini öldəndən çıxardır. Gözəldir, bunların hər biri bir dastan söhbətdir.